Zaqatala turizm imkanlarına görə ölkənin ən populyar yerlərindəndir. Burada vaxtınızı həm xoş keçirə bilərsiniz, həm də səmərəli. Rayonda turistlərin ən çox görmək istədiyi 5 məşhur məkanın siyahısı ilə bizi əməkdaşımız Günel Feyzullayeva tanış edəcək. Ölkənin şimal-qərbində yerləşən Zaqatalada dincəlmək üçün seçim imkanı çoxdur. Məsələn, istirahət zamanı tarixi məkanları gəzə bilərsiniz. Əgər siz Zaqataladasınızsa, mütləq qala düzünə gedin. Cənubi Qafqaza ilk dəfə şəhər statusunun Zaqatalaya verilməsində məhz bu məkan vacib rol oynayır. 189 il əvvəl General Paskeviç tərəfindən inşa olunan Zaqatala qalası hazırda rayonun vizit kartı hesab edilir. 12 hektara yaxın ərazisi olan Zaqatala qalası çox mühüm, eyni zamanda qanlı qadalı hadisələrə şahidlik edib. Hazırda tarixi tikili, hərbi yox, mədəni obyektdir. Bələkən qapısı Zaqatala şəhərinin bitdiyi nöqtə hesab olunur. Vaxtilə bu ərazidə böyük bir şeytan bazarının yerləşdiyi deyilir. Niyə şeytan bazarı adlanıb, bu barədə dəqiq məlumat yoxdur. Şəhərin çox qədim küçələrindəndir. Yol boyu sıralanan qırmızı kərpicli evlərə rast gələcəksiniz. Zaqatalanın məşhur pilləkənləri düz 117 pillədən ibarətdir. Pilləkənlərin tikintisinə ötən əsrin 30-cu illərinin sonunda başlanılıb. İkinci Dünya müharibəsi inşaatın dayanması ilə nəticələnib. Yalnız 1946-cı ildə tikintini başa çatdırmaq mümkün olub. Bu pillələr şəhərin iki küçəsi ilə qala düzünü birləşdirir. Şəhərin üst hissəsində böyük yaşıl park var. Bura ümumilli lider Heydər Əliyevin adını daşıyır. Bu park istər şəhər sakinlərinin, istərsə də Zaqatalaya gələn qonaqların isti yay günlərində sərinləmək üçün üst tutduğu birinci məkanlardandır. Növbəti məşhur məkan Pəri Qalasıdır. Yuxarı Çardaqlar kəndinin şimal-qərb hissəsində yerləşən mistik tikilinin 4-5-ci əsrlərə aid olduğu deyilir. Rəvayətə görə, təcavüzkarlardan qaçan qız bu yerə sığınıb. Sonra isə yadelli işğalçıların əlinə keçməmək üçün özünü qaladan atıb. Ona görə də adına Pəri Qalası deyilir. Daha bir maraqlı nüans odur ki, digər qalalar memarlar tərəfindən tikilibsə, Pəri Qalası dağın içində oyulub. Deyilənə görə Pəri Qalası 40 otaqdan ibarətdir, lakin bunu sizə göstərə bilmirik, çünki qalaya qalxmaq olduqca təhlükəli və risklidir. Zaqatala Dövlət Təbiət Qoruğu da maraqlı məkanlardandır. Burada məşhur şəlaləni də görə bilərsiniz. Təbiət möcüzəsi Kisə çayın Katex çaya qarışdığı yerdə yerləşir. Şəlaləyə qədər bir neçə kilometr avtomobillə gedilir. Sonra isə piyada davam etmək lazımdır. Metr məsafəni piyada qət etdikdən sonra gəlib çatdıq Azərbaycanın ən gür sulu şəlaləsi Katexə. Qarşınızda açılan əsrarəngiz mənzərə yolun yorğunluğunu sizə unutduracaq. Günel Feyzullayeva, Elbrus Musayev, Elçin Tağıyev, Xəbərlər.